Rusiya Kırım'a ağır texnika yüklü eşalon göndərir. Texnikanın olduğu qatar Kerç körpüsünün girişində Taman dəmir yolu stansiyasındadır. Məlumatı Kırım Reali nəşri yayıb. Texnikalar arasında T-72 və T-80 tankları, haubitsalar, piyadaların döyüş maşınları, yük maşınları, yanacaq sisternləri, mühəndis istehkam maşınları var. Qeyd edək ki, son günlər Rusiyanın Donbas istiqamətində fəallığı artıb. Bununla Rusiyanın Ukraynanın gözlənilən əks hücumunun qarşısını almağa çalışdığı güman edilir.